Burada fikir vermək lazımdır ki, cəmi 8 görüşə belə böyük bir nailiyyət, yəni 8-ci görüşdə və bunların intensivliyinin artması nəzərə çarpan bir məsələdir. Çünki bilirsiniz ki, bir ara komissiya hətta işini dayandırması belə erməni təxribatı nəticəsində öngörülürdü. Sonrakı mərhələdə Rusiya bilirsiniz özünün o işçi qrupunu da sırmaq istəyirdi, montaj eləmək istəyirdi prosesə ki, gəlin başnazirlər, müavinlər yaradılan işçi qrupundan bilirsiniz Zaxarov iki həftə əvvəl açıqlama verdi ki, İşçi qrupun 2 iyun 23-cü ildə sonuncu görüşü keçirilib və orada biz çox müsbət nəticələr əldə eləmişik. Və mən həmin zaman sual verdim ki, əgər Azərbaycan üçün önəmli olsaydı, niyə axırıncı görüş bir il əvvəl keçirilib? Yəni, Azərbaycan buna daha çox önəm verərdi və çalışardı ki, aktivləşsin bu platforma. Görünən odur ki, Azərbaycan iki tərəfli komissiyaya üstünlük verir və nəzərə çarpan odur ki, iki tərəfli komissiyaya Azərbaycan təkidlə heç bir tərəfi buraxmadı. Nə Rusiyanın, nə də qərbdə olan ölkələr, bu da məsələn bir tərəfi və iş o yerə gəldi, çatdı ki, məsələnin hərbi komponenti də sıradan çıxarıldı. Konkret olaraq, bağlı qapılar arxasında xüsusilə Münhen Təhlükəsizlik Konferansında Ermənistan tərəfinə mesaj verildi. Dövlət başçısının yanvar ayında görüşündə də biz bunu sezdik əslində. Ermənistan tərəfinə direkt mesaj verildi ki, sizin o dövlət başçısı belə də adlanan sınıxsal xalq aldığınız silahlar və yaxud da ki, bundan əlavə ölümcül silahlar alsanız, əgər idxal etsəniz, yerindəcə və anındaca həll ediləcək bu məsələlər, sizin hərbi potensialınız bir daha sıradan çıxarır. Mesaj alınmışdır və burada əsas olaraq sənəd nəyi nəzərdə götürə bilərik? 7 dekabr birgə bəyanat. Bu, bir çox müsbət bir irəliləyiş idi və mən elə buna ümidli idim ki, bu 7 dekabrın üzərini daha da müsbət hadisələrlə doldurmaq lazım idi, razılaşmalarla doldurmaq lazım idi. Bu da növbəti bir razılaşma. Bizi elə bir əgər məsafə baxımından götürsə, 1-2-3 kilometr irəli atdı deyə bilərik. Qədir bəy, sosial şəbəkələrdə, mətbuatda müxtəlif suallar var, müxtəlif yazılar dərc olunur və Erməni tərəfindən, Ermənistan hökumətindən bu adımı gözləmirdik sözdən çıxır. Çünki həmişə prosesi ləngidən tərəf Ermənistan olub. Suallar ondan ibarətdir ki, nəyin müqabilində razılığa gələ bildik? Ermənistan məsələnin növbəti 50 ilə 30 ilə olan proyeksiyasını başa düşür. Görürsünüz ki, Paşinyanın mesajlarında da, dünən dediyi sözlərdə də ticarət məsələləri, infrastruktur məsələləri, beynəlxalq və regional layihələrdən kənarda qalmamaq məsələləri, görürsünüz, bunların hamısını dilə gətirir. Hansı ki, bunlar bizim ritorikadır və bizim gündəlikdir. Davamlı olaraq bu qarşılıqlı əməkdaşlıq, sülh, sabitlik, iqtisadi inkişaf və beynəlxalq layihələrin, regional layihələrin həyata keçirilməsi, nəqliyyat arteriyalarının açılması, bunu biz danışırıq. Artıq Ermənistan rəhbərdir. Nə xoş ki, bunu dərk eləyib, ağlın yolu birdir deyirlər və onu başlayıb o da danışmağa və görünən odur ki, erməni ictimaiyyəti bu mənada likbez prosesi keçib. Yəni, aydınlanıb, mariflənib ki, həqiqətən də biz ticarətdən daha çox qazanırıq, nəyə ki, bir-birimizə avtomatla ateş açıb öldürməkdən. Yəni, bu mərhələni keçməyi Ermənistan hərbi siyasi rəhbərliyi artıq dərk eləyiblər ki, regionu növbəti mərhələyə keçməyin zamanıdır. Təbii ki, burada bizim əskərimizin o marifləndirmə əməliyyatı son 3 ildə çox müsbət xarakter daşıdı.